İki iş görməliyik. Birincisi, təhlükəsizliyimizi gücləndirmək. İkincisi də yaranan vəziyyətə uyğun qərarlar qəbul etməliyik. Misal üçün, əgər İranın parçalanması ehtimalı artarsa, Bəlucistan oradan öz müstəqilliyini, nə bilim, Kürdistan və yaxud Xuzistan, Güney Azərbaycan da boş dayanmayacaq. Yəni, Güney Azərbaycan da bir vahid olaraq ortaya çıxacaq. Deməli, biz artıq bu istiqamətdə müəyyən addımlar da ata bilərik. Məsələn, biz indi nəyi müzakirə edirik? Ki, Zəngəzur dəhlizi alınmır, Ermənistan icazə vermir, imkan vermir. İranda bu proseslər geçsə, belə baxanda Zəngəzur dəhlizinə ehtiyacımız olmayacaq. Çünki Güney Azərbaycan vahid kimi ortaya çıxsa, artıq o ərazidən çox rahatlıqla biz Türkiyəyə çıxış imkanı əldə edə biləcək. Türk zolağı yaranacaq. Belə bir vəziyyətə gəlib, Azərbaycan üçün münbit bir vəziyyət də yarana bilər. Amma bu demək deyil ki, hər şey müsbət istiqamətdə inkişaf edəcək. Yəni, İranda xaos da yaşana bilər. Qaçqın axını ilə üzləşə bilərik. Bu da çox ciddi bir problemə çevrilə bilər bizə. Bak, fikir verin, Suriyada vətəndaş qarşıdurması oldu. 3, 4, 5 milyon Suriyalı getdi Türkiyə. Türkiyədə də bu yükün altından çıxa bilmir. Yükün altından çıxamır. Mən Türkiyədə bəzi ekspertlərin fikirlərini dinləyirəm. Məsələn, Erdoğan müəyyən səhvləri haqqında da danışırlar ki, nahaq yerə Əsədlə münasibətləri ki, oradır. Çünki Suriyə ərazisində PKK-ya imkanları genişləndi. Amerika Suriyaya daxil oldu. Azərbaycan haqqında danışanda bəziləri, məsələn, belə fikir söylüyor ki, Azərbaycan İsraillə ki, bu sıx tərəfdaşlıq münasibətləri qurmaqla əslində doğru siyasət yürütdü. Bax, fikir verin. Bizi İrandakı mühafizəkar dairə həmişə İsrailə görə təzyiq edirdi. Amma İsrail bölgənin bu hadisələr göstərdi ki, çox güclü dövlətdir. Bəyənək və ya bəyənməyək. Yəni, dediyim ki, 5 dövlətlə eyni vaxtda müharibə aparır. Kiçik bir dövlət, 5 ərazidirsə, 5 böyük dövlətlə, amma dövlət deyəndə onlar əslində öz ərazi bütövlüklərini də təmin edə bilmirlər. Bax, Yəməndə vətəndaş qarşıdurması var, Suriyada vətəndaş qarşıdurması var, İraqda Səddam Hüseyn devriləndən sonra hələ də məsələlər həll olunmayıb, Livandakı vəziyyət göz qabağındadır. Bu da bu vəziyyətlə İsrailin və Amerikanın işinə yarayır ki, Yaxın Şərq Orta Doğu projesini istədiklər formaya şəkilə salsın. Bəli, burada indi Türkiyədə də narahatlıq var. Türkiyə düşünür ki, Amerika və İsrail bölgədə bir Kürd dövləti də yaratmaq istəyə bilərlər. Bəli, belə bir təhlükə də var. Belə bir təhlükə və bu təhlükənin qarşısını almağa çalışmalıdır Türkiyə. Azərbaycan üçün bəs hansı təhlükələr var? Yenə də deyirəm, burada həm təhlükə var, həm də bizim üçün faydalı bir istiqamət də ola bilər. Güney Azərbaycan bir vahid orqanizm kimi ortaya çıxması məsələsində. Amma yenə də mənfi tərəfləri də ola bilər ki, İrandakı xaos, sosial problemlə dərinləşməsi bizi qaçqın axınına üzləşdirə bilər. Buna da belə deyək, biz Azərbaycan olaraq hazır olmalı. Biz Ermənistanla məsələləri böyük ölçüdə bitirmişik. Rusiyayla da münasibətləri normal saymaq olar, müəyyən suallara rəğmən. İndi əsas təhlükə görür ki, cənubdandır bizim.